Salam hörmətli izləyicilər, hər vaxtınız xeyir olsun. Biləcəri qəsəbəsində 2 sot torpaq sahəsində 4 otaqdan ibarət həyət evi çıxıb satışa. Zirzəmisinə baxaq. Evin ilkin qiyməti təyin olunub 105 min manat. Real alıcı olsa qiymətdə endirim olacaq. Həyətinə baxaq. Həyətin bir hissəsi tamir daşlı, bir hissəsi yaşıllıq üçün nəzərdə tutulur. Daxil olaq evin içərisinə. Bura dəhlizidir. Geniş dəhlizi var. Küçə yolları asfaltdır. Bura qonaq otağıdır. Yataq otağının biri. İkinci yataq otağı. Üçüncü yataq otağı. Sanitar qovşağıdır. Aksesuarlar da quraşdırılıb. Bura isə mətbəxidir. Əgər sizin də saçlı əmlakınız varsa bizə müraciət edin. Qısa zamanda satışına kömək edək. Kanalımıza abunə olmayı unutmayın. Sağ olun, bu qədər.